Salam uşaqlar, hər vaxtınız xeyir. Bugün sizinlə kanalımda esse yazmaqla bağlı istəyirəm mövzu paylaşım. Bunun qaydasını izah edeyim. İmtahana çox az qalıb. Buna görə də əminəm ki, bu video sizin üçün faydalı olacaq. Əgər videonu bəyənirsinizsə, sona qədər izləyin ilk öncə və bəyənirsinizsə mütləq səhifəni izləməyi unutmayın ki, bu mənim üçün çox böyük motivasiyadır. Və dərslərimizlə əlaqədar əlaqə nömrəsi qeyd olunacaq. Bu nömrəyə yaza bilərsiniz. Getdik. Mən bura ümumi bir esse adı yazmışam və sadəcə olaraq bilmənizi istəyirəm ki, tam bal almağınız üçün bunu gözünüzdə böyütməyin. Yəni siz rahatlıqla əslində bu tam balı ala bilərsiniz. Əgər sizin müəyyən qədər söz bazanız varsa və cümləni düzgün tərcümə edə bilirsinizsə, siz bunu rahatlıqla əslində yazıb vəziyyətdən çıxa biləcəksiniz. Məsələn, gəlin bu mövzuya baxaq. How popular are bicycles in your hometown? Bu olsun bizim mövzumuz. Belə bir sual düşdü. İlk öncə baxın, burada mən qeyd elədiyim hissələri siz dəftərinizə yazın, mən danışdıqca. Məsələn, baxın, burada qeyd etmişəm. 3 hissədən ibarət yazsanız, esseniz tamamilə əlaqəli olacaq. Elə sizdən də minimum 3 cümlə istəyir. Yəni bu quruluşu bildikdən sonra siz minimum 3 cümlə yazacaqsınız. Yəni dediyim odur ki, 4-5 cümlədə rahatlıqla yaza bilərsiniz. Introduction hissə giriş hissədir. Yəni burada gördüyünüz bu velosipedlərlə bağlı siz ümumiyyətlə giriş verə bilərsiniz. Məsələn, necə bir giriş verə bilərik biz? Qeyd edə bilərik ki, məsələn, faydalı və yaxud da sağlıqlı fəaliyyətlərdən biri velosiped sürməkdir. Bu giriş cümlədir artıq. Siz belə bir giriş cümlə verməklə başlaya bilərsiniz. Siz bunu təbii ki, es yazında bu sözləri yazmayacaqsınız. Mən sizə sadəcə başa salmaq üçün qeyd edirəm. Həmin o introduction-a əsasən yazıram artıq. Yazıram ki, deməli, faydalı və yaxud da sağlıqlı aktivitelərdən biri velosiped sürməkdir. Biri ilə dediyimiz cümlədə one of-la başlayırıq. One of faydalı fiziki fəaliyyətlər nədir? Məsələn, useful physical fəaliyyətlə activity-dir. Activities. İndi cümlə one of-dan başladığından görə xəbərimiz təkdə verməliyik. One of useful physical activities is to ride a bike və ya riding a bike. İkisi doğrudur. Riding a bike. Oldu giriş cümlə. Ümumi cümlə verdik ki, faydalı fəaliyyətlərdən biri də velosiped sürməkdir. İndi gəldi body isə Azərbaycan nə giriş hissə, əsas hissədir. Əsas hissədə deyir ki, velosiped sürmək sizin ölkənizdə necə məşhurdur, yəni nə qədər məşhurdur və məsələn bu mənim ideyamdır, sizin fərqli ideyiniz ola bilər. Velosiped sürmək daha çox yeniyetmələr arasında məşhurdur, qeyd edə bilərik. Məsələn, bizim ölkəmizdə və yaxud da mənim bu hometown ana vətən Azərbaycan söhbət gedir. Bizim ana vətənimizdə gənclər daha aktivdirlər. Qeyd edə bilərsən ki, bəzən biz görə bilirik ki, yaşlılar da velosiped sürürlər. Getdik. Body hissi mən 2 cümlə yazacağam. Qeyd etdik ki, velosiped sürmək. Mübtədamız nədir? Velosiped sürmək. Riding a bike. Məşhurdur xəbərimiz olacaq is. Dırdır şəkilçisi izlə əvəz edirik təkdə olduğu halda. Riding a bike is popular. Popular-ı məsələn dəyişdirim. Eyni sözü kopyalamayım. Məsələn famous yaza bilərəm. Famous. Və yaxud da common yaza bilərik. Yəni daha adidir onlar arasında. Common arasında nə olacaq? Among. Riding a bike is famous among. Dedik ki, gənclər arasında. The young. Aha. Və qeyd edə bilərik ki, bəzən yaşlılar da, bəzən biz görə bilirik ki, yaşlılar da velosiped sürür. Bəzən nədir? Sometimes we can observe, yəni müşahidə edirik. We can observe that ki bağlayırsa. We can observe that the old yaşlılar. Also həmçinin ride a bike.
Və burada nəzərinizdə saxlayın ki, the old, əgər ki, baxın, Azərbaycan dilində də sifətin isimləşmə qaydasında isim ona bir xüsusiyyətini verir. Məsələn, larlər şəkilçisi. İngilis dilində də mən yaşlılar demək istəyirəmsə, bura mütləq şəkildə the artırıram və xəbəri cəmdə olacaq. Artıq yaşlılara çevrildi axı bu. Ona görə üzr istəyirəm. The old also ride a bike. Bu oldu mənim hansı partım? Body part, düzdür? Artıq əsaslarını verim. Mən artıq minimum tələbi ödəmişəm və sadəcə mən istəyirəm ki, final partı verim. Belə də yekunlaşdıra bilərsiniz final partı. Çünki ümumi bir mövzudur. Belə yekunlaşdıra bilərik. Və nəhayət sonuncu hissəyə də final partı da əlavə bir cümlə yaza bilərik. Məsələn, qeyd eləyə bilərik ki, nəhayət ki, yəni finally və yaxud da so nəticə olaraq deyirik. So, belə ki, əksər insanlar mənim ölkəmdə velosiped sürməyə maraqlıdır. So, most people nə iləsə maraqlı olmaq, to be interested in ifadəsidir. To be interested in. To be də burada nəyə çevrilir? Are, people cəmdə olduğuna görə. Interested in. So, most people are interested in riding a bike. Mənim ölkəmdə. In my country. In my country. Все. İndi bunu da sizlə yazırıq. Yenə quruluşumuzu əməl eləməliyik. Introduction, final part. Bunları mütləq yadda saxlayırıq. Onda bilirsiniz, quruluşu biləndə artıq beyninizdə müəyyən bir qəlib formalaşacaq. Yəni daha rahat şəkildə əslində siz yaza biləcəksiniz. What are the advantages of riding a bike? Velosiped sürməyin faydaları nələrdir? Baxaq görək. İlk öncə burada qeyd eləyək ki, baxın burada yazdığım kimi ümumi bir giriş versək əgər, velosiped sürmək faydalı aktivitelərdən biridir. Yəni bu artıq ağlınızda qalsın bu cümlə. Və əlavə olaraq qeyd edə bilərik ki, velosiped sürməyin çoxlu avantajları var. Bu sizin giriş cümləniz ola bilər. Yəni çox sadə yadda qalan vardır ifadəmiz nədir? There is, there are. İndi burada advantage cəmdədir, are qoyacaq. There are, məsələn, çoxlu avantajları var deyə bilər. There are a lot of advantages. Bu arada advantage sözünü əvəz eləyə bilərsiniz. Məsələn, advantage pro sözü ilə əvəz eləyə bilərsiniz. Prosu advantage deməkdir. There are a lot of advantages of riding a bike. Aha, bu oldu mənim giriş hissəm. Artıq girişi verdim. Oxuyan başa düşəcək ki, mən başa düşmüşəm sualın şərti nədir və nə haqda yazıram. İkinci cümlə isə dedik ki, body partdır. Əsas hissə gəldi, giriş. Giriş hissəyə nə yaza bilərik? Deməli, qeyd eləyə bilərik ki, velosipedin deməli, sürməyin avantajlarından və üstünlüklərindən biri, onda one of qeyd eləyəcək. One of the pro yazaq, yoxsa advantage yazaq? One of the pros yazaq. Pros of riding a bike is, odur ki, is that, o sağlamlığa faydalıdır deyə bilərik və yaxud da o sağlıqlıdır, o sağlam qalmağa kömək edir. That it helps to stay healthy. Əlavə bir dənə faydasına qeyd edə bilərik. Secondly, ikinci olaraq. Secondly, o fit qalmağa kömək edir. It helps qalmaq. Yəni bizi keep nə verəcək də fit saxlamaq. It helps to keep our body fit. Sonra ikincini qeyd edir. Əslində bu qədər, yəni minimum yazılan bu essedə indi minimal qoyulan tələbi ödəyir əslində. Və növbəti şeylərini yaza bilərsiniz. Məsələn,
sağlamlığa qeyd edir. Yəni fiziki cəhətdən bizə sağlam qalmağımıza kömək edir, fit qalmağa kömək eləyir. Daha sonra biz velosiped sürəndə təmiz hava alırıq, bunu da qeyd eləyə bilərik və bizim düşüncələrimiz də həmçinin dəyişir. Və yaxud da qeyd eləyə bilərsən ki, velosiped sürmək çox yaxşı bir hobi ola bilər. Qeyd eləyək. Riding a bike can be great hobby. Onun qarşısında a article işlədirik, hobby sayıla bilir. Can be great hobby. Bu qədər uşaqlar. Ümid edirəm sizə aydın oldu. Əgər bəyəndinizsə, hansı YouTube-dan izləyirsinizsə, əgər YouTube-u zəhmət olmasa kanalı izləməyə alın. Instagram və TikTokda izləyirsinizsə, zəhmət olmasa orada səhifəni izləməyə alın və videonun ardından gəlməsi üçün bu mənə dəstək olmaq üçün çox önəmlidir. Əlavə olaraq dərslərlə məlumat almaq üçün, dərslər haqqında zəhmət olmasa mənə yazarsınız ya əlaqə üçün qoyulan nömrəyə dərslərlə bağlı məlumat almaq istəyirəm yazıb məlumat əldə edə bilərsiniz. Uğurlar hər birinizə.